Bura gəl görmə. Qardaş, siz niyə məni hər rayonun girişinə düşürüb başıma min oynasırsınız? Siz kimsiniz? Mən neynəmişəm axı sizə? Nə istəyirsiniz məndən? Biz kimik? O mesaj yazdığın qızın qardaşı! Belə çox maraqlıdırsa, mən də onun xalası oğlu. Dost doğma xalası oğlu. Seçdin? Çox özür istəyirəm. Mən sizin bacınıza nə mesajı yazmışam ki? Bacımı kənddən Bakıya çağırıb. Nə demək istəyirdin, hə? Alasan, hə, bacımı? Alo, xəyəşəmin, alo, qoy eşitsin. Görüm, hə? Bacıma mesaj yazırsan, hə? Səndənim mən. Hayə, deyən, oxu da, oxu. Alçaq, alçaq gedə, gör nə yazır. İstiqbal mebel salonundan şok kampaniya. Özümün mebel salonunun müdürü kimi göstərir. Başımı şirinləşdirir, deyil mi? Mebel yumuşaq. Rahatdır. Nə demək istəyir? Hə, deyən, iş üçün deyən elə ardı var. Oxuşam, oxu. Ardı ondan da bir yabırçılıqdır. Buna bax, gör nə yazır. Bizdən qonaq dəstiyi alana yataq mebeli 50% endirimlə. Yataq mebeli deyəndə nə deyirdin, nə deyirdin, sən mənəm mənim, nə deyirdin, hə? Hələ deyirdin, utanmaz, utanmaz adres də yazır. Ünvan Bakı Xanov küçəsi zooparkın düz yanı. Qardaş. Adresini də yazırdın, bacımı. Qardaş, yazıbsan, hə? Qardaş, o mesajı mən yazmamışam. Bu mebel salonunun kampaniyasıdır. Vallah, vallah o mesajı mən yazmamışam. Elə kampaniyalar çox görmüşükdür. Şampuncik, şoşu, yezdəni oradan vurmazlar, neynirsən sən? Ayə, hələ yezdənə götür at bagaja getdi. Sağ ol, sən nə tərsən, ay fəlakət. Sənin nəyinə lazımdır mən nə tərəm? Sən madə görüm, hara bəzənibsən, madə bilim, hərə. Oğlum, Rafiqə xonça aparıram. Gün o gün olsun, sən xonçalarımı bəzəyə aparam, ay fəlakət. Sağ ol, sağ ol, sənin üçün olsun, sağ ol. Allah, qadam ağızı var. Mənə bax, kənddə gəzəndə məktub aylayanda kənd cəmatına xəbər yəyir ki, bir aydan sonra Rafiq gəlir, toy eləyəcək. Az, bir ay nədə, sabah gəlir, xəbəri yoxdur. Boy, bəmaniyə demifdir. Nə tər desin, nə dili var, nə ağzı var. Ala, ölüb də, bu da qara xəbəri. Qarasını tapan mədim, bu ağdır, gör. Baxşay, ay, abi! Az, elə kışırırsan ki, güya nəqaribi, ölüb də, ölüb, nəqaribi. Beş oğlu var, gözü doymur, bir ölüb də, nə olur? Sən ölmə, mən ölmüyüm, kim ölsün də? Rafiq ölməyib ki, dəyişik vermişəm. Rafiq dayı.
Baxman. Baxman çıx. Bak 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 bak. Nobaranlıq deyə nobaranlıq. Yotası mığın biraz böyük oladı. Balaca, lapşadır bu. 5 dəyə çörək atmışam. Dinən böyük balıq gəlir. Qılman. Layla, layla. Qılman. Nədir o? Qılman, pozavi ribyonka, pus pakuşi. Ay. Ey Toba, əgər sənin düdüğündən bir şey başa düşdümsə. Az öz dilimizə görüm, nə deyirsən? Qılman, deyirəm, qoy uşaq gəlsin yemək isin. Gəlsin yemək. Behmen! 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 Geldim dede, geldi! Ay yetimçə, az gəz günün qabağında qaralaşsan! Buyur, Memün sənin üçün dürmə gəlib ondan yi! Ay lə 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 lə! Deyirəm ki, maşallah, maşallah, tıpkı göz dəyməsin, dədə ağabbaq maya, mama malağan kələmi. Bu nə hündür, uşaq qarı oldu, mən bilmirəm də. Bu mənim yəqin qanı qara vaxtıma düşüb. Yola ki, mən küməsə nəsə pislik eləmişəm ki, bu mənim qabağıma çıxıb. Yo, həkimlər mənə dedi, həkimlər mənə dedi ki, milyonda bir belə şeylər olur. Olur də, bu. Sancı doğradayım. Maria! Bu ne? Maria Mava! Bak, beyağdan mığına tutan bir Mava tuttum. Bu ne balığa bak. Bu ne? Ne yaxşı, ne yaxşı, ne yaxşı. Bu ne? Bu ne? Bu ne? Nobaranlıq aç bu de. Bu ne? Bir ya nasip ya kismet. Birin tip, birin tip. Patrı patrı patrı. Bir damcı da mahvol verir. Bı bı bı. Ah! Ah, tutmadı bu. Ah! Ay! Bı. Bı. Ay felaket. Ay yazık. Ha, adam yoluyla sürdü he. Bax da bir hara sürsən. Dəhməni yetim qoymuşdur. Ət canansın. Dur sən yolla gəlib çıx qarşına da. Görmürsən gəllə. Dur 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 rəttol dur rəttol. Gəl. Balıq qalmadı. Dur. Həcə köməklə bunu çıxardaq tez elə. Məhdudlar çatdırmalıyam tez elə. Arxadan tələ, tələ arxadan getdik. Hələ səfi burada başı. Hələ burada şey. Ey tələ də getdik. Şəhərə sür, cəhənnəmə sür. Gəl, sən razılaş. Bu şöşnün başını al, problemlər həll olunsun, getsin başına iş açma. Başa düşdü nə? Şəmi, əgər bu yezləni sındırmasan, ağlı başına gəlməyəcək. Say, hə? Buna bax, həkəcə. Nə oldu, razısan, razı döyəsən? Razıyam, razıyam. Biraz bəhdi, səsin uzaqdan gəlir. Razıyam, razıyam. Səsin qırıq-qırıq gəlir. Sən deyir, dədələrin görünə qurban olum, yaxşı oğlan başçını tərifləməz. Mən başımı tərifləmək istəmirəm. Gedib kənddə kimdən istəsən, soruşa bilərsən. Mənim başım kənddə adla tanınanlardan biridir. Ağla gizgi şeylər gəlməsin. Şöşü deyir ki, mənim xalam qızı kənddə əl qabiliyyəti ilə, bir də ki, oturuşu ilə, duruşu ilə ad çıxardı. Başa düşdü nə? Sən elə belə qız vermirik, turlan, hop!
Ay, narahat olma ey kişi. Sən gör kimin nəslindən qız alırsan. Ay, hələ sən bəlkə məni bir 7-8 dəfə dayı elədin. Ay, yaxşı. Gəl bari, keçirsən içəri. Bir bacımla söhbət edirsən, yaxından tanış olursan. Bəlkə iş bacım səni bəyənmədi. Düzdür, orası da var, söz ki, orası da var. Gəl, gəl. Hara gedirsən, kes bari. Yadımdan çıxar. Sən bacı qardaşısan, sən ağır olmalısın. Şoş, ağır. Siz? Yox. Güləndam, gəl səni çağırırlar. Mən qonşularıyam. Mən indi bu bığıb burma ilə bir yastığa baş qoyacam. İstəmirəm. Necə istəmirəm, ayır? İstəmirəm? Yətər yan istəmirəm, ayır? Sir, nərahat alma, sir! Baxma, sir, nərahat alma, sir! Saqqal, biz normal yolu qoyub, niyə gəldik bu meşəliyə, hə? Sən meşəylə də sürməlisən, belə də sürməlisən, rava almaq istəyirsənsə, ax saqqalın sənə qulaq as! Sir, nərahat alma, sir! Ayaqları altında olan qardaşım, ay! Çıxmısan üstünə, ay! Can verir altında. Köstürəm. Canan sözüm, can. Saqqal, sən məni naxaq səhv yola saldın. Dəlisən, bu heç səhv yola oxşayır. Bu ən düz yoldur. Sir, heç nədən qorxub eləmə. Meşəlik, təbiyyət. Sir, qorxma. Birdən nədənsə qorxsan, eləsən, bunu bırax, tut əllərimdən. Mən sənin yanındayam. Sir! Yox, ayaq, Saqqal, mən düz yola qayıtmaq istəyirəm. Yox, düz yol lazım deyil. Elə. Paylamışıq. İki gündən sonra toydur. Sağ deyəndəki qismatdan qaçmaq olmaz. Mən qulaq asmırdın, yez nə? Kebab qanlı, git canlı. Kebablar, yez. Kebab. Balıq. Nuş. İstidi. Qılman əmi pişirir, qılman əmi. Ay, sən bu yez nədən hələ də mal toxunlu isi getmişdir. Sən narahat olma da, şuşu toy qabaq, onu şampun üzüyarıq. Ay Qılman, buna köhnə balıqlardı verirsən bizə. Ay, birincisi köhnə sən özünsən. Bunu qoyduq qurağa. İkincisi də ki, balıqları mən biyaqları tutmuşam, biyaqları. Yalan deyirsən, nə bayaq? Balıqdan iti gəlir, özdə çox pis tam verir, çox pis. Elə bil balıq zəhərlənib. Gör, ged əzab-ı əziyyətlə qız kimi suyun içində sancı səyə doğruya balıq tut. İçinlər tam verir. Yayda da, yayda balıq tam verməlidir. İstəmirəm, yemirəm. Bu nədir? Ay,
Muşkulun mu verin? Şirin gelin ayağa koy bir ha! Ettim şimdi Yunus. Ben zibil ele koydu. Bunu kim çağırdı Şamil? Bu gezdini sən nahaq yerə orada zəncirlədin qapının ağzında. Gəliydi Şirini o da qarşılayıb da bizlə bu təzə qohumlarla tanış olaydı. Hə, gezdən indidən qudurtmaq lazım deyil. Belənçidə VIP yedər, onun üçün elə tezdir. Ay qardaş. Ay qardaş. Əyəl deçilə məşğul, bəl. Ora birisi nədir? Əyəl vurmaq olmaz ora. Ay, yaxşı eləyirəm, nə olur, əti yeyilir, nə olur. Dürkəldən nə olur? Olmaz. Nə olur, dayanda. Əti yeyilir, nə olubdur? Olmaz da, deyəm bax burada. Benzin yeyilir, nə olubdur? Durmuşam da. Keçin, deyəm. Ay, keçdi. 50 tək ağır düş edərəm. Beynim qarşı. Nədə qoyarım ağzını üstündən. Qardaş, nəzarət eləyin də bunu. Bağışda qardaş, küs verin. Bu, Mr. Şirin kimdir ki, Vovoyda samolyotla tək gəlib? Sənin nəyinə lazım, demirəm. Ay, əvvəla Mr. Şirin yox, cənab Mr. Şirin. İkincisi də ki, Şirin bizim nəslin Mecnunarodnu Vrufstan oğlanıdır. 2 il bundan qabaq Almaniyaya gedib avtobusla söhbət eləməyib de, biznes təyyarə ilə qayıdıb. Mr. Şirin odur. Biz deyil. Özdə axsaqqal, qarasaqqal, zaqqalan döyür. Aşıbqan odur, salır şapalağın altına döyür. Çax, bespan tavı gələdi, çax. Bəli, özür istəyirəm, müəllim. Şirin hələ belə oğlan deyil, ha. Onunla sporun düşsə, bıçaqla axsaqqal adamın elə yerindən vurur ki, nə oturuşu bilirsən, nə duruşu bilirsən, mən biləm də moda, bəli. Başa üstünə, ağıllı ol. Bu, Əbdülğır gəldi. Şirin müəllim, Azərbaycana xoş gəlmiş. Sağ ol, sağ ol. Bu, sən qəmələ! Bu, sən ağlasayın, bəli! Sən özünü tanımayan oğlansan, mən nətər tanıyasan? Ala, sənə gül gətirmişəm, buyur. Mən bunu neynirəm? Mən bunu haramda saxlayacam, ha? Tikanlı tikanlı batsın mənə. Görməm, sən o kinolarda qızlar gələndə verirlər, gülü deyirlər, xoş gəlmişsən, welcome. Ala, saxla, saxla, saxla. Rastxod eləmişəm, pul vermişəm. Ala, sən gör. Ay, Səfi, mənim o alergiyam var, reddili oyunu. Pul vermişəm, de ki. Səfi, bədənim göynəyir. Öyrəşənə kimidir? Ay, şey cəhənnəmə, şoşu, bunun bit fasonuna bax, ay Şirin. Ay, bu nə polis paltarıdır belə? Almanya'da Uçaskov, işdirsə nə işdirsə? Şəmi, Uçaskov bu nədir la? Biz mənə bu Germaniyə çağırdılar axı. Aktor kimdə filmlərə çəkilməyə. Hey, amma Şəmi, çox zülümlü işdir, zülümlü işdir. Şükür, ay şöşü, şükür. Bizim nəsildən də bir aktor çıxdı. İşdirsən mi? Axşam yevişmək olacaq da sənin gəlişinlə bağlı. Oturarıq qəşəng ailəvi, sənin o kinolarından da birini qoyarıq, baxar. Valla yox, nə ailəvi? Şəmi, bu başqa cür deyə bu filmi internetə yerləşdirin də, oradan skasat edib. Bildim, bildim. Mən çox xoş deyirəm elə kinoları. İnternetdən zaddan skasat edirsən, polis rolları zadı. Şirin, onu hardan baxım, hardan skasat edeyim mən, Şirin? Axsaqqa, mən orada tək polis roluna çəkilməmişəm. Cürəbəcür rollardır. 5-6 cür. Həm mənə bir gün gəlirəm sanitexnik ustası kimi, bir gün gəlirəm mənə pizza gətirən kimi. Başa düşdün, hə? Axırın çəkilişdə də 3-4 nəfər düşdü üstümə. Şallaqla, mallaqla, dəmir dümürlə. Dedim, ala bir dəqiqə deyən o, mən oynamıram. Mən üçünsün nəyəm ala? Dava, qırğın. Ala deyiz. Deyiz, sorunla çıxdım axırda. Yaxşı ki pullar qabağcan almışam, hə? Bundan gəlmişəm, yaxşı. Çıxdım, gəldim. Ala, hə, nəzət eləmir. Başa düşdün, şaşır.
bu çolaq kimdir la şurdalım bıçsa? Ay Şirin, bu çolaq da elə, bu bacımın nişanlısı Qəmbərdir. Ged oyna. Qəmbər? Maşında sağ nələr danışacağım, söhbətlər var ha kişi. Ay, salacaq. Düş ölməyə. Mən də oturmuşam da. Mən də oturmuşam da. Sən mənlə yaxşı ol. Şəşi dayan. Dayan şəşi. Qay axsaqqal otursun qabaqda. Qay yezində də görsün ki, bizim nəsildə axsaqqala hörmət var. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Mən məmə doğmayıb. Mən də ömrümdə bir dəfə oturum. Yax, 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 yax. Bir də gidiyorum, bir də gidiyorum. Nə olub, he? Nə basa-bas salmışsınız? Bu ayıbdır, he? Oturun da bir qərarlaşın qabağda, kim oturacaq otursun? Eğim, eğim. Benzinin pulunu kim ödəyəcəksə, o da qabağda otursun. Vso. Otur. Gəl, otur, gəl. Oğlu bələk qırırsız bir-bir-biz al, hə? Qabağda oturun, dalda. Ey Şirin, kakraz elə gəlmişsən, başımla da Qəmbərin toyun eləyirik. Nə? Məzələnməyin, o şəngünüm alır bacını. Ayıb da, 4-5 adı yoxamdır, o şey bacı zarafat edirsin. Olmadı ki, xəbəri yoxdur. Nə zarafat? 2 gündən sonra toydur, zarafat. Diz səni. Səni. Ala, bəs bunu deyin, dələ də. Kəndir öş qaydırıq. Gedək Bakı ye içək də, yezdənə oyan bu yan aparaq ora. Hop, sağ olsun. Dəngəl Şirin. Dəngəl Şirin. Dəngəl Şirin. तू परियों की रानी तू सीने से मुझको लगा ले रे तेरे इशारे पे दुनिया ही ले जानू अपना तू मुझको बना ले रे Sənin gül kimi yolu qoyub saydın bizi kələ kürtürə. Siz deyil, peşin düz deyil. Qarabara, sakinlə, nə olur? Sən də bir də xalq baxdan, azaqdan qorxulansın. Şəmin var. Qarabara! Bayaq xalq mahnısı deyirdin, o nə oldu? O, maytafona xod ver, qulaq saxta ona. Mən deyirəm, xod ver, qulaq saxta xodunu alırsan. Əsür, əsür getdik, beynim xarab oldu, sür! Əsür, dələ! Nə sür? Maşının nə qabağı var, nə dalı var? Nə olsun, zaten rolun var, sür, dələ! Sağ elə, sol elə sür. Salamat sizsiz. Ay Şəmin, bu maşını lay lay qopardırlar, indi də bagaj getdi. Ay, yezdə bagajdadır. Yezdə! Ay Şəmin. Şəmin. Mən başıma nə zaman verəcəm? Ay, hanı bu yezdə? Şəmi, bu yeznə dan ağırlığındadır. Ehtiyatlı olsun. Bir dənə maşın tapa bilmədik. Bu neçəlikdə nə maşın ki? Ay, Şəmi, yavaş, yavaş, yeznə. Yavaş. Ay, qardaş, bu neyib? Lazım dörtə bıraxam yolda qəyir. Lazım bir. Yavaş, şöş, yavaş. Keçələr, bulaq başı. Azlar, dərt, bulaq başı, bulaq başı, bəstər. Nə qədər var? İndi ilan çıxıb hamımızı yiyəcək, deyəcəm sənə bulaq başı. Sakin! Mahmud sənə, nə olur? Bulaq başı. Ay, Şəmi. Deyəsən, evdə kimsə var. Ay, nə yaxşı olur, ey. Sinim qalır. Ay, emniyəsi! Eləmə. Sinim qalır. Ay, dayı, ay, xala! Vay, axşamınız xeyir olsun, axsaqqal. Dayı, axşamın xeyir olsun. Ay, axşamınız xeyir, bala. Xeyir olub bu gecə vaxt. Heç nə, elə maşınımız xarab olmuşdu. Baxdıq, gördük, meşəlikdən bir işığı yanan yer görsənir. Fikirləşdik ki, oteldir. İndi baxırıq ki, evdir. Bəlkə, biləsiniz də, buralıqda oteldən, zatdan nəsə var, yoxdur. Ay, bala,
çaqqal çıqqal ulaşan meşədə otelinə gəsir. Yəqin siz gecələmək üçün yer axtarırsınız. Çox sağ ol, dayı. Çox sağ ol, bu gecə vaxtı bizi qəbul elədin, qarşıladın, qəşən surfa açdın, yev içmək, çay. Allah canı sağ eləsin. Sağ sağ ol. Halal xoşunuz olsun, bala. Göyəm ağardı, ne sən də böyük düşür. Ən ağardı, çay ver də. Nə oldu, nə qədər ki? Bu bizi planlar. Əgər gecə vaxtı mənim qapımı döymüsünüzsə, sizə qulluq eləmək mənim borcumdur. Çox sağ ol. Dayı, elə bəyəkdən dayı deyirik. Adınız necə oldu? Adım Hacı dayı. Nə tər? Hacı dayı. Boy, hə? Salam. Ay mənə. Ay mənə diyan görürəm. Uzaq başı şirini verir qabağa. Şirin, davay, davay. Ay mənə şirin, nə qabağa lan, hə? Şəmi, indi belə çıxır ki, biz bu gecə Hacı dayının qonaqlarıyıq. Yox, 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 elə şey yoxdur. Davay, tez sayınızın sən gecə vaxtı başımıza periflisəyini axtarmayaq. Yaxşı, yaxşı. Adamın adı Hacı dayıdır, hə? Nəyə qorxusun? Gəlir, gəlir. Hə, bala. Üzüm, üzüm. Hamamı ev qalamışam. Deyirəm, yatmamışdan əvvəl yaxşı-yaxşı kimin? Rahat-rahat yorğan döşəkdə dincəlir. Yox, Hacı dayı, yox. Nə edirsiniz? Biz elə bircə gecə qalıb səhər tezdən durub çıxıb gedəcəyik. Əziyyət çəkməyin, lazım deyil. Bir dəqiqə deyənə, şöşü bala. Öz yerimə cavab verir, ya. Eşidirsən, Hacı dayı, mən bu yatmamışdan əvvəl xoşdurən bədənimi yumşaldım da, başa düşdün. O hamamı yandır, çiməcəm mən. Öz də mənim adamımı oxşayırsan, ha. Hüseyin qadın olur. Madirəm, odur, odur. Madirəm. Hacda getməyin, ne deyirəm, bəlkə gəlib oturasınız, bizlə bir çay içəsiniz. Yox, bala. Mənim içi kim başqadır. Kim başqadır? Salakət başın xarabdır. Hansı gün nə gecə vaxtı bədənini yumşaldırsan. Tez ol, çayınızı için qaçaq, qaçaq. Mən bir də problemim var. Mən yatanda bir yaz daş kimi yatanam. Ayşəmi yatıb qalaram, bir abırçılıq olar. Nədən qorxursunuz siz? Ayə, 7 dənə kişiyə bir dənə Hacı dayına qayılacaq. Ha, niyəcək? Ona görə də hamımız yatırıq bir otaqda. Eşdirsən, hə? Tufoy. Hamı yatır bir otaqda, ayıq, sayıq. Sök, qorx. Mən ortada, mən ortada yatacam. Ortada mən. Ala, bir dəqiqə deyə. Nə oldu bana? Nədən qorxursun, ala? Ala, mən gördüyümü görmüşəm orada. Ala, şoşu, mən şallaq, mallaq görmüşəm, ala. Nədən şüsü, ala, sus. Cici, danışmayın, girən çimişəyən. Gəl, gəl, dur, nə? Həstə adamam, mənə şallaq olmaz. Dur, yaxşı, sakit danış. Qoğal, qoğal. Dalıb Hacı dayı, gecə vaxtı nə istəyirsən bizdən? Ay, bir də axşamınız xeyir. Hə, salam əleyküm. Hə. Bura meşə yerdir, gecələr soğuq olur. Deyirəm, əgər soğuqdursa, gedin meşədən odun gətirin. Peçimizə odun qoyun. Yox, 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 Hacı dayı, lazım deyil. Biz öz peçimizə odun yığarıq, sən narahat olma. Necə məsləhətdir? Şəmi, cıraradan Şəmi! Şəmi, qaçaq. Ay, at, pətələ. Odur, qız, odur, qız, odur, qız. Fələ, dur, fələ, dur, fələ, dur. Ay, Şəmi, ay, Şəmi, biz meşəyə qaçsıq, çaqqal, çıqqala yem olacaq. Burada da qalsıq, Hacı dayımızı öldürəcək, mən bizlə qayraq. Dəyin bilə qılmaz, bət-bət danışma. De, orada nə maşındır? Gəlin, gəlin. Ay, araba. Ay, Şəmi.
Gəlin, qoy silahsıdan. Qoy silahsıdan. Gəlin, ana. Başqa dönün, uzaq ilə alerjiyam var. Yeri sıraya, sıraya. Qoy silahsıdan. Qoy silahsıdan, davay. Qoy silahsıdan. Gəlin. Hər yeri başqa şey. Nədən çıxıb ağzına gələr? Bu çinqaçqurtlar kimdir? Bəllim, çərdə yer yoxdur. Xahiş edirəm, maşınınızı da götürün. Çıxın gedin burda. Oy, nə deyir bu? Deyil ya. Bizə hər yerdə yer var. Xoşlu keçsinlər, xoş gəlmiş. Ey, şirini tanımadın siz. Ağıllı ol, ağıllı ol. Salam dayı, axşamınız xeyir olsun. Ağsaqqal, açarları ver, xahiş edirəm. Maşınımı parkoflu yiyəcək. Açar da gəzir. Ramadaları vırarsan bir-birinə xoddanacaq. Onların boşları xarabdır, nədir bu? Sən heç olmasa tanıdığın o korjunlu kostümlü kimdir? Kimdir? Sənə WhatsApp-da video göndərmişdim, Nimetski. Allah! Adam kimi. İnanırsınız, o qədər oynadım ki, heç nəyə həvəsim qalmayıb. Yorulmuşam, ölürəm, çox yorulmuşam. Ara, əyində bir dənə dərman var, tablet qadı. Atırsan, üstündən də iç keçirsən. Həm nastreni gəlir, həm də enerji. Deyil, ondan mənə üç dənə ver mənə. Almanyada kilo çəkiləndə bizə bundan verir. Nə də ver, nə də ver. Həni gələ, getdim birini. Qılı gələ. Vah, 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 vah. Alo, ay bacı. Ha, ha. Az yox, ey, şirin gez, niyə qonaqlıq verir, ey, sabah qaydacı. Nə olar, nə olar, bıraxın məni, mən gedim də, nə olar. Ay, sən də deyən da, ey. Sən üçün burada yeyim, içmək yaşmışıq. Çoşi, çoşi. Gel, bunu da içək, sən təzə yeznün sağlığına. Xoşbəxt olun, subaylardan görək. Sağ olun. Çoşi, başına tərdi bazı. Kəpəni baş nəsək. Sən dəsən. Pajarını paltardı, eynində. Sən öz başındakı parikdən danış. Bu nə gün sıfatda biz düşürsünüz? Nə qarırıq biz burada? Bu, gəl görürüm. Başımıza nə gəlir və gecə?
Nağarmışıq şu yadmasa. Aya, nağarmışıq bilirəm ki, bura haqqı var. Şey, biz burada nağarıyıq, Ayşəri. Telefonumuzun zaryatkası da ölüp şemi. Ay, biz gece 50 gram viski içtik. Ne ter olur biz gidip dom sovette yatışmışız. Ne dom sovet çöşü, ne dom sovet. Bana uşaklar maraqlıdır. Hani bu uşaklar? Cehennem olsun uşaklar. Yez ne hani şemi, yez ne. Başıma ne cevap vereceğim axı. Şemi. Ay, buna ne yazılır? Pullman Hotel and Resort. Pullman. Ay. Pullman'ın halatı bende ne gezir he şoşu? Ya ne ya? Şoşu. Buru harada? Ne geçiyor atayım da şerli? Geçe yatık, gel soruşaq dana bir. Hər vaxtınız xeyir Şəmin müəllim, necəsiz? Yaxşı, sən oradan tanıyın. Axşam nəsə narahatçılıq var idi ki, bizim Prezidentski suitdə qalmadınız. Gecə biz Prezidentski otaqda qalmışıq. Bizim bu boyda pulumuz hardandır Prezidentski suit, nə danışıram? Siz üç gündə otelimizin qonağısınız. Hətta 30 mini də əvvəlcədən depozit eləmişsiniz. Nə qədər? Bəli, bəli, 30 min. Buyurun, 14-cü mərtəbə. Otaq nömrəniz 1430. Çöşüm, Prezidentski nömrə nədir? Nə bilim, 30 min manat nədir, hə? Belə qudurmuşuq biz, hə? Bu yazıq şirin Almanya'da filmlərə çəkilə-çəkilə, qan tərin içində cırmaqlaşa-cırmaqlaşa pul qazanıb ki, biz bunu burada belə xəcləyək, hə? 30 min, 30 min nədir? Zapaska, mayka tumanımız yoxdur, 30 min depozit qoymuşuq. O tərəfə gedirik. Salam əleyküm. Salam əleyküm. Siz də bəlkə prezidentinizin kartı olaq gecə yadınızdan çıxıb qalıb içərdə? Var. Bir dənə zəhmət olmasa. Təşəkkür edin, çox sağ olun. Gecə çox super idi. Ay, can anam. Nəfiz unutdum. Deyirəm ki... Bir də gələndə parikümü gətirməyi unutma. Biz gecəmə qanatlar eləmişik, şöşür. Gülsəndə qanatlar eləmişik. Bu nədir ay şöşür? Nə bilim ay şəmi? Ay, biz prezidentski nömrəni niyə bu günə salmışıq, ay şöşür? Ay, qılma! Dur, canım, ay, gecə biz də hoqqadan çıxmışıq. Otağın vəziyyəti nədir? Pissim ola, pissim. Bu nədir şöşür? Ay, şöşür. Ala, öldürəm ala. Oy, Şirin. Ala, onu təzi kim qırıb aparıb orada? Başım partdir, şoşu. Şəmi, mın qarında başam, bilim. Ala, bu nə qarında, şoşu? Bu nə dala, ala, mən neynəmişəm, ala, dünən? Bir dəqiqə deyəm, həyət olma, bir dəqiqə deyəm. Nə o? Sənin heç dalından xəbərin var? Nə olub, nə olub mənim dalıma, nə olub, nə olub, nə olub, açıqlıq da, nədə o? O dalından demiri, bu dalındandır. Şif Himalay dağlarına oxşuyur. Niyə oxşuyur? Himalay dağlarına. Buy, Şəmi, Şəmi, mənim dalıma bax. Şirin, mənim dalım görürüm. Ala, mənə bax, ala, mən nə gündəyəm? Qurban olum, ay Şəmi. Bundan sonra mən bu ağır yüküsümdə gəzdirməliyəm. Bu nədir, bu nədən olar bu? Bildin qarnı şif, bildin dalı şif. Şəmi nə qaraq?
Şəmi, qurban olum. Bir də üzr istəyirəm, deyə bana bağışla. Şəmi, mən bu dalla nə qayıracağım? Ay şöşü, bilmirəm mən, heç zat bilmirəm. Gecə nə qarmışıq, hara getmişik, hardan gəlmişik. Yadınıza salın, da yadınıza salın. Ən bahala telefon. Şəmi, burada mənim telefonumda göstərir ki, biz gecə saat 4-də 913-ə zəng eləmişik. 913? Yığda yığ gör, hara zəng eləmişik. Yığ gör, hara zəng eləmişik. Nə fəlakət var, nə axsaqqal var, nə yezlə var, heç kim yoxdur. Ay, bu saat fəlakətində, axsaqqalında fundamentini qoyan ağzıma stresləni. Başım ma 256 dəfə zəng eləyib, 500 dənə də SMS yazıb ki, bu ecə mənim toyum olmasa kənddə papağını soğub yerə biabır eləyəcəm. Şəmi, biabır olduq. Şəmi, yığdım həmin nömrəyə, nəyə dedilər ki, diagnostika mərkəzində gəlmişdiniz gecə. Hara? Diagnostika mərkəzi. Salam əleyküm. Ay əleyküm. Salam əleyküm. Diagnostika mərkəzində nə etmişik biz gecə, hə? Orada nə qələtlər eləmişik, şöşü? Ay Şəmi. Hə? Bu hansı maşınla sarıdı qoyublar mənim üçün qabağa? Bu nədir? Çağır, nə maşın, nə danışırsan sən? Ay, haranın daşını başımıza tut. Ay, bu da təzəmi çıxdı, ay kişi. Ay, bu səfirlik maşın. Oturun getdik, oturun maşında da. Şöşü, səfirlik maşında, hara oturun. Ondan bana gel. Olsun da problem içindeyim. Sür, sür. Koy. Yine kimi sokmuşuz bana. Ay, sen düşmeyin. Sen heyecanlanmak olma, sen boynu sağ. Ne boynu, ne boynu? Helakim. Ağzıma gələni danışırsan. Ala, mən dalım şişib. Mən sənə görə deyirəm də, deyirəm düşərsən, həyəcanlanarsan, uşağı şübhüt ilə düşər yerə. Qoy düşsün, qoy düşsün, gəlin bunun içindəki dedi mənim dilimi qısa eləyim. Ölsə! At bunu, at bunu. Öldüm, öldüm. Şöşü, səni sınacaq, səni sınacaq. Bir tanem de, səni sınacaq. Başımı oyla. Ay, Şəmi. Ay, mən sana nəfsi eləmcəm, qurban olum. Mən sana nəfsi eləmcəm, məni gecə sünnət elədiniz, ay, qurban olum. Kim yanır, ey, kim yanır, ay, kim yanır. Ay, şöşü. Ay, sən gecə, ay, o stolun üstündə pacarının baltası ilə gecə bunu... İşimiz var ki, şöşü. Siz məndən ağıllısınız, nəsiz. Mən özüm fikirləşmişdim ki, öz kiçik toyumdan böyük toyumu eyni vaxta salım ki, rasxodmaz olsun da. Ay, kim yanır, niyə kəsinə? Narahat olma, ay kişi. Gecə nə qayırmışıq, heç biz də bilmirik. Yezdən itirmişik, yezdəni tapaq. Bacımın toyundan sənin kiçik toyunu bir palatkiya salacam, narahat ol. Yer gedə burda, lə. Ay, qartımış. Bu yaşa çatmışsan, sən hələ özümə kiçik toy eləməmişsən? Yox, eləməm. Ara, qaytarın mənim şallağımı. Bebirə, mənim axşı salam, bebirə. Dəlin görə, ekşi, oturun maşına gedək, xəstəxanaya görə etdilən biz orada nə qələt eləmişdik. Gidək, gidək. Güləhlük, güləhlük. Ki, sildir ki. 3-4, kapını öv. Şəmi gördü, nə kim girdi? Şuşu. Snapper. Yanırsan? Oy. Kim yanır? Kim yanır? Eyfələk, qurban olum. Çox döyünür. Kim yanır? Döyünürsən? Sana qurban olum. Mənim kirvəm olar, sən kirvəm. Ani olmuram, olar. Çox sağ ol. Ala, ayıb da, 45 nazmi rəqqabı giyinirsən. Deyirsən, tullanım dırmaşım üstübə kirvan olur. Nə olar? Sabah da deyir, sənin oğlun olacaq, o da dırmaşar mənim üstümə, mən də onun kirvəsi olaram. Qağ olun, nə uşaq? Düzü lobumdan. Doktor, soruşmağı da utanırıq. Dünənləri biz deyəsən, bura gəlmişik. Biz gəldik bura, neynədik, nə ayırdıq? Kimlə gəlmişdi, nəyə görə gəlmişdi, biraz maraqlıdır bizə. Ay qardaş, siz yüksək dozada cinsi istəyi artıran preparatlardan istifadə eləmişsiniz. Ondan sonra da onun üstündən bitdi, işgilər içmişsiniz deyə bədəndə zəhərlənmə baş veribdi. Nəticədə, sqrozluq yaranıb. Bəs olam ki, tamam. Bildin, siz o dərmanı nəyə görə içmişdiniz?
Bax, bu yadınızdan çıxın. Bax belə. Yaxşı Şirin, yaxşı. Doktor, üzr istəyirəm. Elə mənim özümün də bir tərəfim həkimdir. İndi sizdən hələ bilə bir deyə məsləhət almaq istəyirəm. Mən bu arxa nahiyəmdəki şişkinlik əmələ gəlmir balaca. Bu daşı yanmıram. Bu dərmandan olar yoxsa? Yox, yox. Qətiyyən, onun dərmana dəxmin. Mən bunu... Yox, də qulaq asın. Dünən sən özün dedin ki, kiminsə siz belə hamiləlik xəbərini eşitib sevindiyindən hoppanmısınız, qalqdısın üstünə. O da alergiyayı verir də sizə. Diyanım da, siz niyə gülsünüz? Siz niyə gülsünüz? Ay ki, bu milyonda bir olan şey deyə biz ona gülürük. Hə, o. Doktor, sən bizə de görün, biz dünən gələndə yanımızda belə əli cipsdi, aşkili belə saçlı oğlan var idi, yoxsa yox idi? Allah sizi sağlasın. Dünən məni tələstirmirdiniz ki, kimisə itəliyib salmışsınız xaladini, gedib onu çıxardasınız. Diyan, biz soyducuyə kimi qoymuşuq, ay şuş. Ay, kim olacaq? Rezləri basmışıq da, durun, getdik. Dayanın görün, sən Allah. Dünənləri biraz yaxşı idi sizin vəziyyətiniz. Mənim otağımda orada skelet vardı. Onu qucaqlamışdınız, marşça marşda öpürdünüz ki, güya sizin bu həyat yoldaşınızdır. Hara apardın, niyə apardın bilmirəm. Qardaş, inventardır. Xahiş edirəm, onu qaytar gəl. Inventardır, düz deyil, inventardır. Doktor, mən yenə üzr istəyirəm, hər ən öz dərdi var. Mən bir yerim. Buna bir yer diqqətlə bax. Ayşi, onun dərmanı bax. Bircə dənə. Buyur. İçirsən, bir sahada pakrişka kimi fız yadacaq, dur gün et. Buyur, çox sağ ol. Dal vaxtıdır, yes nə xala birlikdə var. Mən günü-günlə dala gedirəm. Ana, nə oldu baxın? Girdim həkimin yanına, həkim nəyə qayıtdı ki, sən dalın şişməyə kaktuslandı. Aşağı da düşəndə gördüm, ginekologiya şöbəsində yazıblar ki, 50% indirim. Ay, yazıq! Gir bu yetimsəyə göstər də, bilək oğlandı ya qızdı, göstər də. Ara, nə indirim, gitsən sən? Bu bıqsaqqanla girim uziyə ki, deyim, baxın, görün qardaşınızın qarındakı qızdı yoxsa oğlan. Ana, ayıb döyür ana. Göstər də, nə olar ki, buyur. Git, ha. Adam ölmü, deyil. Ara, heç, Almanya'da mənim başımda da Sen de bir dayanmaz, biz de kişi, biz de adamı. Hadi sana! Bak, insafın olsun, ben bunun pulunu vermemiştim. Ezzünüz! Hadi! Yaxşılığımdır. Yaxşılığımdır. Diğer akşam eləyəcəkdik də rayonda.
Saxla. Ay! Tez durun bu maşının təkərlərini dəyiş. Tez, tez. Qaqa, indi biz nabətdi. Ay, nə abet yemək vaxtıdır. Ala, nə abet ala, hər təkərə 100 euro verən. Tez bizə dəyişin çıxa gəl. Ay, dolan yox. Malış. Pomidor yumurtanı yığıştırın. Getdi kebaba. Ey! Nə qarırsan Şəmi? Haydi taxta remenini taxta şu. Remen vaxtıdır tormuz elə verim onu. Sür, sür getdi. Saxla. Bu paltar nətərdir, mənə yaraşar. Sünnət toyunda geyinmək istəyirəm. Bu qovda, bizdə hayda, səndə hayda, nə paltar? Sür, Şəmi, sür. Görü ya, balta ilə bunun başından vuradır. Qarımız qaradır bu tutaqdan. Xaladelnikə soxanı. Hansı ağılına soxursunuz onu xaladelnikə? Çəmmirsiz bu zibil işməyin də. Gəlin, gəlin, gəlin. Çək o yana da bu açılmış paraşütü bu da. Çək, nə çək mən nə? Dəyəmin görüm. Buyur. Biz də xaladelnikdə dondu. Donmamış gedək götürə yaparaq onu parmağa donuna çarptı. Tez elə, tez elə, tez elə. Yanardağdan xəbəriniz var ha? Reis, reis nə qayırmışıq? Dağı yandırmışıq, biz mənim xəbərim yoxdur. Yox, dağı yandırmamışıq. 4000 il yanan tarixi bir abidəni pajarıyla söndürmüşüz. Ay reis, biz dalımızdan, qabağımızdan oğraşma-oğraşa oxuşa bilərik. Amma burada olan insanlar hamısı mədəni insanlardır. Mən özüm incəsənət adamıyam. Yəni bizdə ömrü boyu belə şey olmaz da, biz tarixi abidəni heç vaxt söndürmərik. Videonu göstər, baxsınlar. Gedəyəm, beynim çöndür. Hə, sən ged o 4000 il bundan əvvəl o dağı kim yandırıb, söhbətini ondan elə. Hələ bizə sağ ol deməkdən ki, sağ ol, qurban olum, qadan alım. Sön, 50 tək, hə, söndürmüsən. Bu poy qırmızı tuman. Mən sənin nəyə sağ ol deyim, hə? Nəyə sağ ol deyim? Hadi, hə? Əgər rəis bilsə ki, mənim siminimdə pajarın maşını uğrayıb, bilirsən neyini, hə? Nağar, hə? Pajarın şılankının naporu ilə mənim bağırsaqlarımı yuyar. Yaxşı da, nə pislik ki, yaxşı da. Yaxşı, yaxşı, danışma. Söz deyirəm, maşınınızı gətirmişik, aşağıdadır. Bizim açarları ver, sən də onların açarını ver. Reis, ala, çox sağ olun. Yox, ey, deyirsiniz ki, yaxşıdır da, sağlamlıqdır, başa çıxır, nə təhər. Başa çıxır, da, tıp oyun. Reis, təşəkkür edin. Mən qurban ol. Nə qalb? Bir də soruşub eləyən olsa, deyin ki, kino çəkirdik. Oldu, reis, baş üstə. Çox sağ olun, yaxşı yol. Başın nə təhərdir, ağrımır? Heç bir problemi yoxdur, əladır. Bir də, məllimi yola salın, gəlin, bir də, sən ara gedirsən, yaxşı.
Ay biz ne kalmışız ay? Ay yanarda. Ay yezdi hala demekle. Öldü. Ay! Ay bu kimdi? Et boy niye bağladın? Ürəyim yanır. O hala demekten səhərin bir badamlı verirsin. Ey kim yanır? Ay senden mənə zəng gəlir. Bakın. Ey cevap ver de bence vacib işim var senden. Koy ye bu. Alo. Da. Da. Xaraşı. Ay Şəmi içərdəki səfirmiş. Açı səfirin işçilərdən gelib ki, sabah tezdən səfirimizi gətirir, adamınızı verək sizə. Ay yezin onlardadır Şəmi. Buyur. Bu qadirliyin içində səfir nə gəzir? Ela! Məməcə ela! Al, aparaq səfiri verək onlara, yez nə versin bizə, gedək kətdə toyumuzu eləyək. Bəs olam da? Toy! Diri, fəli, fəli, ay gizli sevinmirsən. Sevin nə sevinim, dilxor olmuşam. Bu səfir ölüb bunu bastı, qırxı çıxası, sonra mənim sünnət toyum olası, öldü söhbəti. Bağla da, çöçü bağla. İki canlı, ay gələcəyin anası. Fəli, fəli, belə şeylərə gülmək olmaz, gülmə. Dünən gecə klubda sən o dərmanı bizə verəndə niyə demədin ki, spirtli oyla qatmaq olmaz ona, hə? Ailəmi qatmısan bir-birinə. Şəm, yaxşı, dedim kayfımızı tutaq da, nəyə demək mənə? Soxum sənin kayfının boynu yerə! Dəhnəni. Vala, yazıq. Darıxdı ya, ata seyircin dəhmə. Rayona gəlim seyirlə, avtomat oynayacağım. Bax, bax, bax. Biz keç oynada dalın şif, bütün divanı tutmuşam. Şoşi, sən nəyim canım? Sən qılmanın ölmüşü bir dəyəmə bax. Dəhmənə bax, bax. Qaş mən, göz mən. Elə bir fırt edeyim mən burnundan düşür. Gör, atasına letər ol. Ay, kılma. Şirinim deyil. Mən çoxdan belə səndən soruşmaq istəyirəm, ay. Bax, sən bax, yemiş şuma olansan. Ben. Uşaq niyə belə kömür kimi qaf qaradır? Buyur. Yoxsa arvatdan qan qaraçılıqsa da olur? Məməcə yox. Mən bu, reddomdan adam da, həkim də, maması da üzr istəyirəm. Maması da dönə and içdi. Məməcə dedi ki, bu milyonda bir olan şeydir. Olur da belə şeylər. Buyur. Sən gələ, bu Bəhmənə deysən qara. Bir də maba kömür də elə bil, embomadır. Mənim dostumdur, gedmişdim yoldaşımla, balayla. Elə bil ki, bu orada afsiyant idi, bizim başımıza baba elə fırlanırdı, qulluq eldi. Mənə çox istəyir, bu qara budur. Sən də məsdi də, qapiti kimi nə uluyursan. Nə oldu bana? Görmürsən Şən müəllim yatır. Neynim yatır, oxuyuram da özüm üçün də. Kim sənin də kişi başıma? Yox, orada mənim. Yala, başım da zəng eləyir. Yez nə yoxdur? Başdan mən nə qayırım bu? Başdan, açım nə cavab verim? Behnə, yazığım, ürəyim. Hay? Heç nə? Pısımırla. Səfir, buyur. Eşdirsinizmi? Nədir o? Səfirin maşına gələndə mən qurduğum plan üzrə hərəkət edirik. Başa düşdünüz? Bəli. Buy! Var! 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 Şəmi! Gəldi, düşür aya! Gəlin! Buy! Buy! Gəl, dələ! Cəbra! Qılmaz! Gözün qorxutma, eşitsən Şirin. Nəzarətli ol burada. Şəmi! Aha! Bu, Albaniyanın səfirinin işçiləridir. Onlar da. Deyirəm, onlar. Eşitsiniz? Mən fikirləşirəm ki, bu Albaniyan səfirin işçilərini sünnət toyuma çağırmasan, məndən incəyərlər. Hala, bu nə danışırlar, ha? Sən canı bırat, mənə həyəcanlandırmayın, dala. Həyəcanlanan kimi içərdəki təpi vırır. Mən bilməliyəm, çağırım, çağırmayayım. Eləməyin də belə şeydə, Gəlin, gəlirlər. Gən aşpasol. Aşpasol? Aşpasol, nə maşindir? Şöşü, pəmaşırı qoy! Что вы издеваетесь над нашим послом? Он три дня назад умер от инфаркта, а вы его труп украли. Не ди. Инфаркт. Ай, сэфир Üskün bundan evvel ölmüş. Ay şöşü! Şöşü! Ne de? Ne olur be? Ay, biz sende mi bunu meydan uğurlamışım? Bu bedbaht Üskün bundan evvel ölüp. Şirin, sen ağır şey ol bak. Gözle burada. Ay,
Əzmə. Bu istə adam öl, əkəndə. Gədə. Sağı bırak, sağı bırak. Serper, sağ ol. Где меня сестра муж? Нас только этот старый ограш. Ой. Ой! Ой! Нет, девочки! Не уходите, пожалуйста, девочки! Под забором, да? Сахалдычи! Bu nedir? Ben yezdi hanı! Bilsem aksakaldı, hiç gelmezdim buraya. Gelmezdi de gelmezdi, ne olardı? Gülkümü uzatmıştı var beni sefirin tabutuna. Bir kız sağımda, biri solumda. Görmesem de iyileri gelirdi hiç olmasa. Tutsun sifatı da. Dur kız, dur kız beni. Koyacağım oğlum. Dur. Şemiş Sancı. Sancı. Ne oldu? Tuttu. Tuttu. Sancı lamba. Ana bu ne yapıyor? Aksakal. Bu ne yapıyor? Sen tehlimde belli mi olmuşsun? Siz bazen kurban olun bu satkal panik ya. Oğlan gelir oğlan. Oğlan gel. Yalnız uşağın atası. Atası? Aksakal. Buyur, aksakal buyur. Başın karaptı. Ben uşağın atası sanırım. Ben niye göndersen oraya? Ben uşağın atası. Ben uşağın atası. Ben niye göndersen oraya zamanın yanında? Ne olur bir sen yaşlı büyüysen de o göre dedim. Buyur. İnsanlar gel gide agresifleşir. Lazım der, istemrem. Buyur. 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 Sen kurban diyesen havası çıkır yavaş yavaş. Oturun de. Buyur, evri pambuk tayasın üstünde oturacağım. Yavaş da atıştı da beni. Dırnağımı kestim ki. Buna bak. Az ne yol tuttu saçımı? Hoş. Ne garajıyık Şemi? Akşam toydu, biz de bey yitirmişik. Bacımın yanında ben kim otusturacağım Kentte bir yavru olmuşuk Şemi. Şöşü. Onu Bakı'ya gelende fikirleşmek lazım idi, indi yok. Ne Bakı'ya, ne Bakı'ya? Allah, bacım kız emceydi. Bu saat telefonu alo diyen kimin ne silazap etmişsiniz katılacağım. Alo. Az diye yakşı dana, ben de senin kardeşinim. O söğüşün bir ucuna maç atır. Ağız, sen de bu neslin nümayendessin, sen de bu neslin nümayendessin. Görək də, bəlkə bakışı heç bu eşə toy olmadı. Eləmədi. Bir dəqiqə. Xala qızı, Can. Şəmi, o başından bir xəbər şöşədi ki, dünəndən bu yana onu 949 dəfə zəng vurmuşam. Telefonlarımı niyə açmır, ha? Bütün dəvətnamələri paylamışam kəndə. Sən narahat olma. Sənin toyun olacaq özdə yüksək səviyyədə. Həbs, narahat olma, qaşlarını polun aldıra bilərsən. Qəşəng. Ay, sağ ol. Bugün mənim toyum olmasa, belə kət olsa ələ gedəcəm. Narahat olma, dedim, toyun olacaq. Davar. Qaşını alsan, ağa rəşsən. Gəl, hastanış, gəl. Buna bak, ay kişi uzanır. Ay Dember, dur dur. Akşam senin toyundu Dember, dur. Şükür taktık bunu, bütün günü seni aktarmışız. Eclam. Siz kimsiniz? Ben sizi tanımıyorum. Mırtlaşır ya bu adam. Menem bana şöşü, kaynım, dur ye. 3 saatten sonra toyunda gel. Dur, ciddi yakıyorduk elime burada mı? Gel Akşam toyunda ye sen. Can, ay bala. Salam, siz kimsiniz? Biz dostlar. Dostlar, siz laf yaxşı. Qəmbər, ay Qəmbər. Səni görün, bu hala salanlar özləri bu hala düşsün, ay bala. Ay oğul, görürsünüz də, hansısa alçaqlar götürüb ventilatorun pərini skoçla bağlayıblar uşağımın kürəyinə. Özünü də qız qalasından aşağı atıblar ki, Karlsın kimi uç. Həyəm bu Karlsındı. Can, ay Qəmbər, can. Qəmbər, ay Qəmbər, mənə bax,
onları görsən tanımarsan ki, bala. Sifətləri yadında qalmayıb ki, hə? Siz kimsiniz? Hay Allah. Hay Allah. Can, ay qəmoş, can, can, can. Ay Cəmbər. Bizi ye dostların, yaxınların. Ay şuşu, gel gidip həkimdən zaddan görə kim var, gəlsin uşağa baxsınlar. Ay mama sənə qurban olsun, ay Qəmbər. Ay balam, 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 ceyran balam, ay balam. Vah, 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 vah. Ağladmayın, ağladmayın, ağladmayın. Gördün? Gördün Asakal? Gərək biz də güldən yattan alıyıduq ki, şirin ki o yanıbalalı gələcək, ha? Ona gül verərdik. Lay, başın xarabdır. Dünləm də kişinin yanına girərlər, hə? Bir avr eləmək istəməli. Mama olub, deyəm. Gəldi. Ayşə, bir gözünüz aydın olsun. Ara, akarsın, hə? Qarımdakı balıq imiş. Bu gecə zəhrimar dərman içmədi. Ondan sonra bu suyu necə içdim, heç xəbərim də olmayıb. Balıq! Belə, mən bilirdim, yəni başqa söhbət ola bilməz. İndi baxmadan, ay insanı qıda adam beynində giz-giz fikirlər gəlir. Bir dənə buna bax, özü bundan iki dənə idi. Biri yazıq boğulmadan ölüb içərdə. Bütün dedikor olmuş ha. Qanımın qara vaxtı sən də gətirmişsən bunun əlində. Nə gətirmişsən, apar tulloyana da. Toşi, xətirimə deyirsən ha, elə sözümə mənə. Bu bir gün mənim qarımda qalıb, bu mənə əziz doğmadır. Mən bunu necə atım, ha? Gördün, ana sevgisi. Gördün? Nə ana, sən də. Şirin, sən canıcım, burdan yuxarı özünsən. Qoşuyu deyir. Qutaram, kestirin. Bugün bacımın toyudur. Bacımın yanında boboyda quş bıraxdın ki, axşama bir dənə ər tapıb otusturasın. İndi de görüm xalan qızının yanında kim otusturasın, neysən? Bu xala qızıdan danışma, şöşü, danışma. Faza keçmiş işte, bu xala qız... Bu nə deyil? Fəlakət diyorum. Odur. Bunun bir fəsəm. Fəlakə! Bunun qeyminə zada bax, hə? Bağarsan. Hə, deyən görün maşını nə tərəfə deyək. Gör, neyini bey, gör. Ay, para beyin, ay git! Sən niyə maşını belə bəzəmirsən? Bunun qeyminə bax, hala, bu nə vaxt iş olacaq, hala? Basa düşmədim, hə, nə olub mə, nə olub mə? Bir də, sən kimin arvadından əksiksən, madəyə onu. Gör, mənə deyək. Bu görməmsən, uşaq olanda maşını zadı bəzirlər. Mən də dedim ki, sən heç kimdən geri qalmayasan da, başa üçün nətəri? Bu, kirvə hanı qurban olun, kirvə hanı. Kirvə? Gələ! Gəlin, gəlin, giz-giz danışmayın, rayona getməliyik. Gələk, gələk. Şəmin, nə rayona? Gəl. Ay, yez nə yoxdur, mən başıma nə cavab verəcəm rayonda. Bir şey fikirləşəcəyik, gəl, köş. Elə bir porsuq boğur. Şəmi, çatdım qapımın ağzına. Bir dənə girim içəri, bəhmənin qara gilasından öpüm gəlirəm. Durma, tez ol, gəl, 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 gəl. Ay, yazı! Özü sənə yazıq, deyək. Yazı! Səfi! Ciyəniz qırılsın, ciyəniz! Tün yavu çıqarəki fıs safı çəkmişiz, bütün ciyərlərim dağılıb. Tüpürümsün sifətinizə. Döysən bunu, axsaqqa! Ala, sən necə pes pantov adamsan, ala? Ana, özümü qoy şoşun yerinə də ala da, batısının toy günü ona suratsa əl tapmalıdır. Dilxor da yazıq, neynəsin? Mənim də balaca bacım 63 yaşında evdə qalıb, xayş eləm mənə da siqaretdən beni yazmaq istəyir.
Şəmgülüm, kömək elə demin çıxar. Qoyacım indi təbənə. Az danış. Mənim şöttili balam, şöttili balam, şöttili balam. Gəvrə, gəvrə, gəvrə. Mənim qara əzgilim. Nə tərdi, dedə qurban, nə tərdi? Nə tərdi, Maria? Gəl axşam-axşam dedün gülə getsə. Qılman. Nədir o? Mən sənə bir sir açmaq istəyirəm. Sir nədir, ha, sir? Neçə ildir biz ər arvad olduq? Da aramızda sir qalıb. A, sir, bu siqaret çəkmək deyilsə, bilirəm. Qılman! Nə deyəz? Uşağın atası sən deyilsən. Ay! Nə deyir? Bir dəqiqə gözləm. Maria! Qılman! Nədir o? Uşağın atası sən deyilsən. Onun atası buradadır, bax, buradadır, qapıdadır. Harada qapıdadır? Uşağım. Burada? A, bir dəqiqə deyəm, Maria. Nətər yanım mən dur. Ay, Maria! A, kimdir o atası? Bəhmən. Maria. Bəhmən. Ha, bir dəqiqə gözlüyün söz deyirəm. Ay, bir dəqiqə. Ay, qardaş, bir dəqiqə gözləm. Mən, bu, imbo mu sənsən bu? Ha, bu nə oyundu gətmirsən mənim başıma? Sən be bilmirdin ki, mənim özümə öz gələsən nə baxsa? İmbo mu? Üzün ağ olsun. Maria. Ay, Maria, bir dəqiqə gözlə, söz deyirəm. Bəsdir, qılman, bəsdir, uzatma söhbəti. Uşaq bilməlidir ki, doyu atiyyət. Atiyyət? Oğul atacım mənəm, deyər, nə deyir yanım, uzunayınca atiyyət. Yaxşı, gecsən, sən get. Amma sənə an verirəm, ölənlərin görünü, onun adını dəyişməyin. Rəhmətli atamın adını qoymuşam. Rəhmət, gedirsən, get. Amma darıxma, yaxşı. Atanın əndə 5-10 mat pul düşdü. Sənətlərimi düzəldim, gələcəm sənə yanıma. Avtomat, avtomat oynayın. Rəhmət! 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 Atın sözündən çıxma! İmbo olmaya qulaq at! Çumo de, çumo. Şuşu. Ne de? Ne de? Ay, sen keyfini pozmayı, senin başına er taptım. Çok sağ olun, çok sağ olun, çok sağ olun. Bir de, bir de. Çok sağ ol, ay şuşu. Çox sağ ol. Subaylar üçün olsun. Çörəyimiz içsin, suyumuz sərin olsun. Şoki, bir gəlməyə bax, sənə işin var. Sən qurban olun, mən toyumu tez bazar elədim. Mən bu xana yaxdım olmalıydı ki, mənim əmlərim var, daylarım var, xalalarım var. Əmmi uşaqları, xalam uşaqları gəlsin iştirak eləsinlər deyə, nə olar ki? Xana yaxdı nə deyək? Kimi qoyun səni başıma? Gör sənə nə cəbna qız deyək, şəbəyə, başıma! Mənim xınamı barmağımı zək batırım. Allah sizi xoşbəxt eləsin. Öpürəm, sağ ol, ay sağ ol. Mahını dəyiş, mahını dəyiş, damaran Ayə, nə vaxtı sənə bir sir açmaq istəyirəm. Nə sir, az? Ayə, mənim quşum sənə uşaqlıqdan qonur. Ala. Bu da 9.160-cı adam. Allah mehriban eləsin. Ay Qılman. Nədir o, nədir o? Gözün aydın olsun. Təbrik edirəm sənə. Təbrik edirəm. Oğul atası olursan. Çox sağ ol Ayşəm, çox sağ ol. Sağ ol ay Qılman. Məni 9 ayın içində günə-gün day elədin. Öpürəm səni. Borcumdur, borcumdur, borcum. Ey oğlan olsun. Sağ əlim mənim başıma. O gün olsun ki burada mənim üçün belə yığışaq. Gedirəm, uca həkim, məkim hamısına getmişəm, vat-vat həll eləyirəm. Kiçik tayında görüşək, ay Qılman, kiçik tayında. Bir dəqiqə deyəm, bir dəqiqə deyənə. Hə, Qılma. Nədir o? Sən məni 9 aydır fırladırsan ki, bu gün sabah sana sünnət eləyəcəm. Dəvətnamələrim əlimdə qalıb, nə oldu? Ay fəlakət, bir damcı gözlə, elə uşağın toyu ilə sən toyu eyni gündə salaq da. Dəqiq olsun. Sən canlısın, sən canlısın. Meri, Meri! Ay Qılı, həpislikin Nikbox! Ay!
Şirin! Təbrik edirəm. Yetər, aa, sən də bax vaxtın keçir. O kinoda çəkildiyin qızların birini al, xoşbaxt oldu, hə? Ana, onların vaxtı var, bütün günü çəkilişlərdədirlər. Ay, başım azad oldu, hə? Başı təbrik edirəm. Səni dayı oldu, be, dayı. Atınla, atınla. Almaya, qədər almaya. Dayı, balamı ver, balamı ver. Az ver da. Ay, gülüm yer, zaten gülüm yer. Az ver da. Ay, gülüm yer. Gülüm yer. Gülüm yer. Bak, bak, bak. Balam geldi, balam. Ver da. Bala. Yüreği. Bakma, bak, subaylansın, subaylansın. Bir kara. Kara. Tutma, kara. Bıf, bıf, bıf. Maba, maba, maba. Maba, memnun. Şoşin, tünt de bu rengi. Hə, qılma. Nədir o? Ay, həkimlər deyir ki, bu 1 milyonda olan bir şeydir. Götürək uşaq. Bildim, etmədə, nə oldu elə milyonda bir mənim qabağıma çıxır? Qara deyəm bu. Bii! Durma ona dincəl, sözgün olsun incəl. Devam edin, eyle.